Amerika Birleşmiş Ştatlarının Azərbaycana qarşı güya dini etiqad azadlığının və ya tolerantlığının ciddi şəkildə pozulması ilə bağlı iddiaları tamamilə saxtadır. Çünki Azərbaycan multikulturalizm siyasəti ilə dini etiqad azadlığının təmin edilməsi, bütün etnik qrupların nümayəndələrinin öz adət-ənənələri çərçivəsində yaşaması imkanı baxımından başqa ölkələrə nümunə ola bilər. Bunu rusiyalı politolog Sergey Markov deyib. Son vaxtlar Azərbaycana tez-tez baş verən hücumlar Amerika Birləşmiş Ştatlarına potensial sanksiyaların tətbiqi üçün əsas kimi lazımdır. Amerika Birləşmiş Ştatlarının Bakıya təzyiqini artıran bir neçə hal üst-üstə düşdü. Birincisi, Birləşmiş Ştatlarda güclü erməni lobbisinin erməni-pərəst sistemin olmasıdır. Bu lobby dövlət orqanlarında fəaliyyət göstərir. Amerika Birləşmiş Ştatlarında çoxlu sayda erməni iş adamı yaşayır. Erməni lobbisi ilə əlaqəli bir çox kütləvi informasiya vasitəsi var və Birləşmiş Ştatlardakı bu erməni-pərəst sistem nə Azərbaycanın güclənməsi sayəsində Cənubi Qafqazda baş verən geosiyasi dəyişiklikləri, nə də Azərbaycanın nəinki regionda, hətta dünyada rolunun artması və eləcə də Qarabağ münaqişəsinin bitməsi ilə razılaşa bilmir. Son nəticədə Azərbaycanla Ermənistan arasında yaxınlaşan sülh onların xoşuna gəlmir. Rusiya ilə Qərb arasında müharibə var. Bu müharibədə Amerika Birləşmiş Ştatları başqa vasitələrlə yanaşı, Rusiyanın müttəfiqlərindən də ona qarşı istifadə etməyə çalışır. Cənubi Qafqazda Ermənistan sabitliyi pozmaq vasitəsi kimi istifadə olunur. Bu, Qərb yönümlü siyasətçi Paşinyan hakimiyyətə gəldiyindən və 2-ci Qarabağ müharibəsində Ermənistanın tam məğlubiyyətindən sonra yaranıb deyə o bildirib. Markovun sözlərinə görə Amerika Birləşmiş Ştatları Cənubi Qafqaza nəzarət etmək üçün Azərbaycana təzyiq etmək istəyir. Amma Bakı ilə bu mümkün olmayacaq. Bugün Azərbaycan güclü suveren dövlətdir. Xüsusən də Qarabağ münaqişəsi həll edildikdən, onun suverenliyi və ərazi bütövlüyü bərpa edildikdən sonra. Yeri gəlmişkən Amerika Birləşmiş Ştatlarının özünün dırnaqarası azadlığıyla ciddi problemləri var. Bunlara Afroamerikalı əhalinin polis tərəfindən dəfələrlə öldürülməsi, jurnalistlərin təqib edilməsi və s. nümunədir. Buna görə də əlbəttə ki, burada kimisə mühakimə etmək Amerika Birləşmiş Ştatlarının işi deyil. Bundan əlavə eyni azadlıq məsələsi baxımından Ermənistana diqqət yetirməyə dəyər və burada hər şey tamamilə şəffafdır. Axı məhz Ermənistan Azərbaycanlı əhalini öz doğma yurdundan didərgin salaraq onlara qarşı soyqırım törədib və məlum olduğu kimi Azərbaycanlı əhali müasir Ermənistan ərazisindən qovulub. Azərbaycanlıların mədəni tarixi irsi, əsasən də İrəvandakı irs saxtalaşdırılmaq məqsədi ilə yerlə yeksan edildi ki, orada İrəvan xanlığından əsər əlamət qalmasın deyə rusiyalı politolog əlavə edib.